Türkiyə manşetlərinin gündəmi mədə balonunun qoyulması səbəbilə 22 yaşlı gənc əməliyyat zamanı dünyasını dəyişib. Gənc oğlan artıq çəkisindən xilas olmaq üçün Mersində özəl xəstəxanaların birində mədə balonu əməliyyatı zamanı ölüb. Gəncin atası həkimlərin kobud səhlənkarlığı nəticəsində oğlunun həyatını itirdiyini, əməliyyatın anesteziyoloq olmadan başladığını və əməliyyat otağında oksigen borusu belə olmadığını iddia edib. Türkiyə Səhiyyə Nazirliyi isə endoskopiya cihazının xarab olduğunu təyin edib. Bəs bu əməliyyat nə dərəcədə təhlükəsizdir? Arıqlamaq üçün bu riski gözə almaq doğrudurmu? Suallarımızı Baku City Hospitalın uzman ümumi cərrah doktor Xəyal Aslanov cavablayır. Mədə balonunun çeşidləri var. Endoskopik yolla qoyulan mədə balonu var. Udula bilən bir mədə balonu var. Daha çox problemləri biz udula bilən mədə balonunda görə bildik. Udula bilən mədə balonu xəstələrimiz, pasiyentlərimiz üçün daha asan, texnik olaraq daha asan bir prosedur olmasına rağmen yarada biləcəyi sıxıntılar var. Çünki kör bir işləmdir. Hər hangi bir endoskopiya ilə mədə müayinəsi, qida borusu müayinəsi olmadan icra edilir və yanlışlıqla o mədə balonunun mədədə deyil, qida borusunda, mədə ilə qida borusunun birləşim yerində spontan açılmasına bağlı, şişirdilməsinə bağlı yemək borusunun yaralama riski var və bu yaralama nəticəsində ciddi qanaxmalar, yemək borusunun deşirməsi, parçalanması gibi problemlərlə qarşılaşa bilərik. Bundan başqa mədə balonlarında öz-özünə sönməsinə bağlı bağırsaq tıxanıqlığı kimi əməliyyat gərəkdirən ciddi problemlər yaradan və nəticə olaraq ölüm riski daşıyan bir prosedur ola bilər. Sonda isə ümumi cərrah doktor Xəyal Aslanov mədə balonunun qoyulması əməliyyatından qabaq endoskopik müayinədən keçməyin çox vacib olduğunu vurğulayıb. Artıq çəkidən qurtulmaq üçün hansı üsulun sizə daha doğru olduğunu öyrənmək üçün Xəyal həkimlə əlaqə saxlayın. 050 574 54 94